Nissan özünün IDX Free Flow konseptini 2014 Detroit Auto Show'sunda nümayiş ettirip. Nissan IDX Free Flow konsepti daha önce gördüğümüz Nismo konseptinin əlavə versiyası olmaqla yanaşı GT86 modelinin rəqibidir. IDX Free Flow konsepti kvadrat ön hissəyə malik olmaqla köhnə Datsun modelinin 21-ci əsrin versiyası kimi təqdim edilir. Avtomobilin güc göstəriciləri rəsmi açıqlanmasa da, verilən məlumata görə konsept model 1.2 və ya 1.5 litr həcmli mühərriklərlə, həmçinin pilləsiz transmissiya ilə təchiz edilib. IDX Free Flow konsepti 4 sərnişinin rahat yerləşə biləcəyi interyer, dəb, funksionallıq və komfortun mükəmməl vəhdəti kimi təsvir edilir. Sevinç İskəndərova, Ceyhun Rüstəmov, Elmin Laçınov, Azərtac.